Sabahınız xeyir, gününüz aydın olsun, hörmətli tamaşaçılarımız, hər birinizi xoş gördük. Yeni iş həftəsinə başlayırıq. Həftəmizin ilk günüdür, əzizlərim. Biz arzu edirik ki, bu həftə boyunca sizin hər bir işiniz rəvan geçsin, qaydasında geçsin. Ən əsası canınız sağlam olsun, əzizləriniz, doğmalarınız yanınızda, yaxınınızda olsun. Sevəsiz, seviləsiz, xoş söz deyib. Xoş söz eşidəsiniz əzizlərim və ən əsası odur ki, səhər-səhər Lider Televiziyasının efirində səhər çağı proqramı ilə sabahınıza sabahın xeyir olsun deməyi bacarasınız. Necə ki, biz səhər çağırır əməkdaşları hər səhər bu studiya toplaşırıq ki, sizin hər birinizə ayrı-ayrılıqda sabahınız xeyirli, uğurlu olsun əzizlərim deyək. Bu səhərdə səhər çağı sizin üçün maraqlı bir proqram hazırlayıb əzizlərim. Həm bizim söhbətimiz maraqlı olacaq, həm də çox gözəl canlı musiqidən zövq alacaqsınız. Gəlin belə eləyək, qonaqlarımızı təqdim edək və vaxt itirmədən canlı bir musiqi dinləyək. Səhər-səhər xoş gəlib, səfa gətirib bizim Rəna xanım. Rəna xanım səhər çağının dostlarındandır. Vəkillər kollegiyasının üzvüdür və vəkil xanımımızdır. Xoş gəlmişsiniz Rəna xanım, həmişə siz gələsiniz. Və bu səhər görürsünüz ki, canlı musiqiçilərimiz burada əyləşiblər. Cənub instrumental ansamblı gəlib, xoş gəlib hər biri ayrı-ayrılıqda. Və Zaur Babayev gəlib, siz də xoş gəlmişsiniz. Səhər-səhər bir gözəl mahnı istəyirik sizdən. Canlı-canlı ifa və sabahımıza deyək, sabahın xeyirli, uğurlu olsun. Buyurun. Yapanlar gelin kimi
sıra takır sevgili, var mı ne haberi? Yağış yağır sevgili, sular akır sevgili, var mı ne haberi? Yarpalar gelişimi sıra takır sevgili, var mı ne haberi? Sevgili, var mı bir haberi? Yarpalar gelişimi sıra takır sevgili, var mı bir haberi? Yağış yağır sevgilim, sular akır sevgili, var mı bir haberi? Yarpalar gelişimi sıra takır sevgili, var mı bir haberi? Var mı bir haberi? Var mı bir haberi? Teşekkür ederim, teşekkür edirsin Hamza. Çok güzel ifaydı bu. Ələkbər Tağıyevin de səfələmirəmsə məşhur bir bəstədir bu. Yağış yağır sevgilim. Deməli, belə deyək də, səhər-səhər zaur proqnozları artıq verdi ki, yaxın günlərdə mütləq şəkildə yağış yağacaq. Elə doğrudan da havalarda bir balca dəyişkənlik var. Necəsiz, sizin əhvalınız necədir? Görün, bu hava dəyişkənliyi necə təsir eləyir sizə? Hava, o, necə o mahnı da var. Bütün havalar yaxşıdır. Aha. Əsas odur ki, ruhumuz yüksək olsun, hə? Bəli, ona yaxşısınız mı bugün? Şükür. Birinci gündür, çox çətin, qəriz gündür birinci. Doğrudan, sizə çətin gəlir birinci çox, gün. Çox, hər birinci gündən elə bir ki... Dünən onda yaxşı istirahat eləməmsiniz. Yox, ondan asıl deyil. Ümumiyyətlə, birinci gün çətin gündür. Sizə belə gəlir. Bəli. Amma mənə belə gəlmir. Mən birinci gün çox yaxşı oluram. Yəni, əhval ruhiyyəm xoş olur. Bəlkə də ondandır ki, mən hər şənbə bazarımı mütləq şəkildə bir teatr tamaşasına gedib baxıram. Məsələn, sizin mən işinizlə gözəm... bizimki bir deyil. Bir deyil. O sözsüz. Hər işin öz çətinliyi var. Məsələn, dünən mən çox gözəl bir tamaşaya baxmışam. Musiqili teatrda Olmasın Boğulsun tamaşası idi. Gözəl tamaşa idi. Şövqü Hüseynov Məşədi Batır rolundaydı. Afaq Bəşir qızı Sənəm rolundaydı. Super bir tamaşa idi. Yəni, bütün tamaşaçılara nəsləhətimiz odur ki, gedib baxsınlar. Əla tamaşadır. Yeni bir quruluşda olan tamaşadır. Siz necəsiz? Siz birinci gün necəsiz? Əhval ruhiyyəniz necədir? Yağış deyək artıq gəlmiş idi. Dekabrın 15-idir bu gündən. Amma siz demişdən, deyəsən, bu gündən proqnoz bir balaca verə bilər. Əhvalımız yaxşıdır. Yaxşıdır. Həmişə oldu. Tək ki, belə olsun. Tək ki, yaxşı olsun. İnanıram ki, Cənub İnstrumental Ansamblı ilə bərabər yaxşı ifalar, canlı ifalar təqdim edəcəksiniz. Hörmətli tamaşaçılarımız, bildiyimiz kimi Rəna xanım Vəkillər Kollegiyasının üzvüdür, vəkil xanımdır və əgər proqramımızda bir vəkil xanım iştirak eləyirsə, mütləq bundan biz yararlanmalıyıq, sizli bizli yararlanmalıyıq. Lazım olan sualları bir-bir Rəna xanımdan almalıyıq və bugün bizim ailələrimizi daha çox maraqlandıran belə deyək problemlərdən biri, bəlkə də onlardan birincisi budur ki, Rəna xanım, boşanma hallarından sonra uşağın kimin yanında qalması problemi. Bu barədə danışaqmı bugün? Bu barədə artıq çığırmaq, fəryad etmək, sos demək lazımdır. Gözəl, yəni, onda çox... Ən belə, əsas problemlərimizdən biridir. Gəlin onda elə görək tamaşaçılarımız da bizlə zəhləşsinlər. Onlara da bir canlı ünsiyyətdə olaq. Ola bilər tamaşaçılarımızın arasında eləsi var ki, sizə şəxsən suallarını ünvanlaya bilərlər. Əzizlərim, buyurun. Bizim telefon nömrəmiz aktivdir. 510-38-06 zəng edib bu mövzu ilə bağlı Rəna xanıma suallarınızı ünvanlaya bilərsiniz. Ümumiyyətlə, sizcə boşanmadan sonra uşaq valideynlərdən kimin yanında qalmalıdır? Rəna xanım, qanun nə deyir buna? Bilirsiniz, bu sual özlüyünə bəli, yaxşı sualdır, amma bu kimin yanında qalmalıdır, bu
qanun indi onu da deyəcəyəm. Yəni qanun nə deyir? Amma uşaq bütün hallarda valideynləri ilə olmalıdır. Uşağın hər ikisi olmalıdır. Uşaq hiss etməməlidir ki, onun atası kənardadır. Yəni istədiyi vaxt görə bilmir və yaxud anasını görə bilmir. Yəni bu olmalıdır. Bu çox vaxt bilirsiniz, bu elə bir dəhşətli dərəcəyə gəlib çıxıb ki, bu işlər bizim əlimizə müraciət edənlər çoxalıb. Çox vaxt demək olar ki, bir çox vaxt deyəndə ki, mən faizi döndərmək istəmirəm bu insanlar taleyidir, bəli. Amma ata və yaxud ana bununla istifadə edir. Bir-birindən o qəsd-i qərəzliyi varsa o uşağın digərinə göstərməməyi, bəli. Heç kəs, heç biri onlardan uşağın taleyini fikirləşmir. Özünüz fikirləşin, bax, mənim artıq, yəni mənim nəvə gözləyirəm, mənim artıq yəni, böyük evladlarım var. Ancaq anam vəfat edib, bəli, bugün də mən istərdim ki, deyim, ay ana. Yəni, siz özünüz fikirləşin, bax, özünüzü o uşaqların yerinə qoyun. Niyə uşaq deməməlidir ki, ata, ana? Əgər valideyn həsrəti çəkməsin. Bəli, çəkməsin, bəli, o kimə deyə bilər? Əgər onun atası varsa, atası sağdırsa və atası evladı görmək istəyirsə, niyə siz ondan uşağı məhrum edirsiniz? Siz öz intriqalarını, öz məsələ, intriqa, bəli, uşaq vasitəsilə bəli, çıxılır. Və gələcəkdə o uşaqdan nə böyüyəcək? O uşaq hansı tərbiyə? Siz istəyirsiniz o uşağı necə deyim, bütün o qayğılarla əhatə edin. O uşağın maddi cəhətdən heç bir çətinliyi olmasa belə siz özünüz yəni fikirləşin ki, o uşaq böyüyüb necə bir insan, necə vətəndaş, necə tam vətəndaş olacaq. Doğru buyursunuz. Onu fikirləşin. Doğru buyursunuz Rəna xanım. Mən bu artıq mən sizə bu qanunu yox, mən bilirsiniz yazılmayan qanunlarımız deyirsiniz. Yox, artıq mən bunu fəryad edirəm. Ay insan, bilirsiniz dəhşətə gəlirəm, belə deyək də, nənələr var ki, səhər, axşam mən əlbəttə ki, 24 saat mən telefona cavab verə bilmərəm. Ancaq ürəyim də yanır, ağlayırlar o telefondakı, ay Rəna xanım, mən necə eləyim, nənə, baba elə mən valideyni demirəm. Nəvəmi görmək istəyirəm. Mən nəvəmi görmək istəyirəm, niyə göstərmirsiniz? Uşaqları bilirsiniz necə, gəlinlər, o nənədən, babadan gücünə alırlar əllərinə. Belə deyək, uşaq öz acıqlarını məhz uşaq vasitəsilə çıxmaq istəyirlər. Niyə görə, indi də mən nənəmi yadıma salanda göz yaşlarımı saxlaya bilmirəm, 20 il bundan qabaq vəfat edib. Niyə o ən şirin uşaq üçün atadan, anadan da şirin nənə, baba olur? Rəna xanım, ayrı-ayrılıqda heç tək belə deyək, otaqda o gəlinlər deyirsiniz də, analar, hansı ki o uşaqlarını ataya göstərmirlər, atayla tamamilə ünsiyyəti kəsirlər. Onlarla ayrı-ayrılıqda bir söhbət edirsiniz, başa saldıqlar. Dəhfələrlə. Başa düşürlərmi? İnanır, onların qapısını döymək, yəni döyürsən, amma açmırlar. Necə, yəni qəlblərinin qapısını, hətta haradasa bir balaca o deyir, açıb baxmaq istəyirlər, kimdir? Valideyn imkan vermir. Qızın valideynləri. Qızın valideyni. Bilirsiniz, mən deyərdim ki, bu mənim fikrimdir. O deyirlər ki, qızı, oğlu olmayan valideyn sonsuzdur. Lakin o yaşa gəlib çatmışam ki, yəni özüm bunu həm görürəm, yəni təcrübədə həm hiss edirəm ki, artıq qızı olmayan valideyn sonsuzdur. Nəyə görə gəlin olub qorxulu, istənilən vaxt oğlunla, bəli, problemlər görsün, bilirsiniz, mən də artıq mən də nənə olmağa hazırlaşıram. Mən dəhşətə gəlirəm ki, əgər istənilən vaxt gəlin, əgər oğlunla yəni yola getmədi, uşaqları götürdü, getdi. Və salam, onun da dünyam dağıldı. Yəni bu nədir? Nə istəyirsiniz? Ey insanlar, bir-birinizlə niyə bu qədər intriqa, niyə bu qədər bir-birinizə çox sağ olun Rəna xanım ki, sizin kimi vəkillər var ki, işə yəni təkcə qanun müstəvisində baxıb kənarlaşdırmırlar. Ən əsası odur ki, vəkil bir psixoloq olsun və gördüyünüz kimi Rəna xanım o vəkillərdəndir ki, ayrı-ayrılıqda gəlinlərlə, o analarla danışmağı bacaran insandır ki, bəlkə onlar insafa gələrlər, belə deyə sözün əsl mənasında ki, uşaqları nəyə babaya göstərərlər. İnsafa gəlin, ay valideynlər, yalvarıram, xahiş edirəm, yazın. Sizin də başınıza mütləq gələcək, mütləq. Nə edirsənsə mütləq şəkildə İllər ötəcək, o sənin qarşına çıxacaq və bu barədə bizim proqramımız boyunca söhbətlərimiz olacaq. Telefon zənglərimizi də gözləyirəm, hörmətli tamaşaçılarımız. Amma bu arada biz Elmet Tibb Mərkəzinin adını çəkməliyik. Səhər-səhər Elmet Tibb Mərkəzində çalışan bütün tibb işçilərini salamlayırıq. Hər birinə uğurlu iş günü və uğurlu iş həftəsi diləyirik. Hörmətli xanımlarımız, elə sizdən söz düşmüşkən, əgər sonsuzluq varsa sizin ailənizdə belə bir problem yaşayırsınızsa, Elmet Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Şəxsən
ginekoloq Xədicə xanım Teymur qızına müraciət edim. Əgər ana olmağa hazırlaşırsınızsa və övladınızın hər hansı bir qüsurunun, fiziki və yaxud əqli qüsurunun olub olmaması sizi narahat edirsə, onda yenə də Elmi Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Talihə xanıma 4D rejimli ultrasəs Doppler aparatından müayinələrdən keçə bilərsiniz. Əzizlərim, əgər sizin görməyinizlə bağlı bir probleminiz varsa və yaxud siz eynək taxırsınız və eynək taxmaq sizi bezdirib linzalardan istifadə edə bilərsiniz. Bunun üçün isə yenə Elmi Tibb Mərkəzində Sevinç xanım Babayevaya müraciət edə bilərsiniz. Çox yaxşı göz həkimidir. Hal-hazırda biz sizinlə bərabər ayrılırıq reklamlara. Reklamlardan həmən sonra yenidən səhər çağında görüşürük. Sağlamlığınızı Əmniyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Göreyim ay güzel kız, ilin bahar sansın. Söyle görüm ay güzel kız, ilin bahar sansın. Yağut rengli yalbanının tezen bahar sansın. Dolanırsan ya hələ gəldə dolanırsan hələ gəldə ayrılmayır ürək səndən, ürək səndən bütün könüllər fəth edən qəlbin açarsan sən aman, aman, aman əzizim. Pervanem olur, aşık seneyer, divanem olur. Evin olsa neyem, doyunsun olur. Küçük gel bine, sinvizin olur. Sen olsa neyem, kardanım olur. Kulanın başına, mehmanın olur. Sen şam seneyer, pervanem olur. Aşık seneyer, divanem olur. Sen şam seneyer, pervanem olur. Aşık sen eğer divanın olur. Seneye okuyayım olur,
Gel arzamını arka yol olur. Seyah seneye ox yayın olur. Gel arzamını arka yol olur. Eski olsan eğer şerefin olur. Seçtik maneri kurbanı yolur. Eski olsan eğer mezunum olur. Küpsünlereme kurbanım olur. Sen şam seneye tervanım olur. Aşık seneye divanım olur. Sen şam seneye tervanım olur. Aşık seneye divanım olur. Sen şam seneye tervanım olur. Aşık seneye divanım olur. Sen şam seneye tervanım olur. Aşık seneye divanım olur. Teşekkür ederim. Çok sağ olun. Buyurun gelin, eyleşin ve hürmetli tamaşaçılarımız söhbətimizi devam ettirək. Mən sizden telefon zəngləri gözləyirəm. Çünkü elə bir mövzu etrafında bugün söhbət edirik ki, bilirəm ki, çox ailələri bu mövzu maraqlandırır. Sizcə boşanmadan sonra uşaqlar ümumiyyətlə hansı valideynin yanında qalmalıdır? Kiminlə qalsa uşaqlar üçün daha yaxşı olar? Zəng edin 510-38-06. Bəlkə sizin ailənizdə hal-hazırda bu problem yaşanır. Bizim vəkil xanımımız Rəna xanım buradadır. İstənilən sualı Rəna xanıma ünvanlaya bilərsiniz. Rəna xanım, ümumiyyətlə 1959-cu ildə BMT-nin belə bir uşaq hüquqları haqqında bəyannaməsində yazıldı ki, müstəsna hallardan başqa belə bir hallar olmasa, uşaq mütləq şəkildə ananın yanında qalmalıdır. Müstəsna hallar dedikdə hansı hallar nəzərdə tutulur? Əvvəla yəni sizə Azərbaycan Respublikasının qanununa uyğun ailə məcəlləsinə əsasən valideynlər eyni hüquqlu Bəli. Yəni uşağın üzərində eyni hüquqlar daşıyırlar. Bəli, elə bir var, yəni siz tamamilə haqlısınız. Uşaq müstəsna hal nədir? Yəni valideyn tutaq ki, hansı xəstəliyə düşər tutaq, narkomaniya, sərxoşluq və psixi məsəl üçün pozğunluq olarsa. Psixi pozğunluq və əxlaqi damiyyətini, yəni əxlaqi cəhətdən əgər o uşağı tərbiyyə edir. Bəli, bəli, onda bəli, bunlar nəzərə alınır. Amma belə bir tutaq ki, 10 yaşından sonra isə 10 yaşı uşağın tamamı olursa, onda uşağın, yəni məhkəmədə uşaqdan soruşurlar, dindirilir ki, kiminlə qalmaq istəyir. Ümumiyyətlə, təcrübədə, bizdə belədir, düzdür. 10 yaşına can uşaq, əgər kiçik yaşlı uşaqdırsa, mütləq anası ilə qalır. Mütləq anası ilə qalmalıdır. Desin, telefon zəngimiz var. Alaq mı, Rəna xanım? Yəqin, tamşaçılarımızı maraqlandırır. Mütləq. Alo. Salam əleyküm. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xanım qunağınızı salamlayıram. Zor bayı da salamlayıram. Təşəkkür edirik. Çox sağ olun. Hər birinizin sabahları xeyir olsun. Sizinki də həmçinin. Canım çörəyi, o germatik çörəyi zoru halal olsun. Zoru çok güzel insandır. Umanı güzel tanıyacak her orada. Desem kim var, umanı tanıyacak. Onda yaxşı bir mahnı gözləyirəm. İlk kitabımı da ona hediye eləmişəm. Çok hörmətli tamaşaçımız, Zaur'un yaxşı insan olmağını siz bilə bilərsiniz, amma bizə lazımdır ki, Zaur yaxşı burada sənət nümayiş elətdirsin. Ən azından Zaur... Sənəti də gözəldir, Allah'ım, çox gözəl insanlar var. Bizim üçün o lazımdır ki, Zaur Əlbaba Məmmədovun tələbəsidir, o bizə yetərlidir. Deyin görək, indi bizim mövzumuzla bağlı nə deyərdiniz? Hanım, siz də boşanmadan sonra boşan... Kiminlə qalmalıdır sualına gələndə bu baxır boşanmanın əlamətlərinə xanım. Yəni, boşanma nəyə görədir? Boşanma nə səbəbdən irəli gəlir? Vaxt olur ki, boşanma yəni elə bir səbəbdən baş verir ki, uşaq həlbəttə anada qalmalıdır. Anada qalmalıdır. Demək ki, o xanım özü qonaqlarının qonağını yaxşı bilər. Boşanmanın harada bir harcın faizindən uşaq anada qalmalıdır. Amma deyiləncədə atada qalır. Mən adam görmüşəm ki, yəni, canlı şahid olmuşam ki, boşanma vaxtında uşaq anada qalır. Anada qalmalı. Təşəkkür edirik. Minnətdarıq cavabınıza görə, hörmətli tamışaçımız. Çox sağ olun zənginizə görə də. Görürsünüz, tamışaçıların əksəriyyəti istəyir ki, mən yəni, demirəm, anada qalmalıdır. Mən də anayam. Mən
razıyam tamamilə. Mən ona narazıyam ki, yani, uşaq anada qalsa da uşaq atasını görməlidir. Atasını görməlidir. Uşaq nənəsini, babasını görməlidir. Uşaq onu hiss etməməlidir ki, yəni ata yoxdur. Valideynlər boşanıblar. Düzdür, necə olur olsun bir evdə yaşamırlar. Bunu artıq buna heç bir yəni çarəsi yoxdur. Amma digər tərəfdən uşaq onu öz ailədə onu hiss etməməlidir. Bəli, ki, atam yoxdur. Siz bəli, necə, siz necə baxırsınız bu məsələyə Zaur? Bilirsiniz, mən razıyam Rəna xanımın fikirləri ilə, ancaq həqiqətən də bugün bizim ən yaralı yerimizdir. Mən təsəvvürümə gətirə bilmirəm ki, mən üzr istəyirəm dönə-dönə, mənim öz övladlarım var. Mən heç cür təsəvvür edə bilmirəm ki, mənim övladlarım ata qayğısına və yaxud ana qayğısına həsrət qalsınlar. Yəni bunlara da çox çox pis baxıram. Təsəvvürümə də gətirmək istəmirəm, amma çox təəssüf ki, bugün həddindən artıq bu problem var. Çoxdur, həddindən artıq çoxdur. Var, özü də çözülmür bu problem. Nə qədər buna kömək eləmək istəyirlər, əmələ gəlmir, çözülə bilmir. Deyəsə zəngimiz var, Rəna xanım. Alo. Alo. Bəli. Sabahınız xeyir olsun. Alo. Bəli, eşidirəm xanım. Biz də sizi eşidirik. Buyurun, mövzumuzla bağlı nə fikirləriniz var, nə sualınız var bəlkə Rəna xanıma? Mənə elə gəlir, nəsə siz belə problemli, deyəsən bu problemi yaşayan bir insansınız. Düzmü düşündüm, yoxsa yox? Mən belə bir cavab verə bilərdim ki, o Rəna xanımın elə bir ki, qoyduğu, sizin qoyduğunuz mövzuya ki, uşaq bəli, hansı valideyndə qalmalıdır? Əlbəttə ki, uşaq anada qalmalıdır. Anada qalmalıdır. Yaxşı, belə deyək, ananın heç cür imkanı yoxdur. Yəni, imkanları xaricindədir övladına baxmaq, amma atanın çox yaxşı imkanları var. Ana və bu uşağa imkan vermir ki, atanın imkanlarından uşaq istifadə eləsin. Buna necə baxardınız? Amma özü saxlaya bilmir, oxuda bilmir, əynini başına ala bilmir, yaxşı yedizdirə bilmir, yaxşı gəzdirə bilmir. Bu halda sizcə necə olardı? Belə mənim xanım başıma hadisə gəlib, mənim də uşağım. Elə bil ki, mən özüm baxıram. Özünüz baxırsınız. Bəli. Atası yardım edirmi? Xeyr, xeyr. Siz istəməmsiniz yardımı? Xeyr, et 6 ildə elə bil biz ayrılmışıq. Aha. Bir dəfə olsun o zəng edib uşağınla maraqlanmır. Siz müraciət eləmisinizmi ona ki, uşağa kömək elə, yardım elə? Xeyr, heç vaxt eləmir. Bu da bizim Azərbaycanlı xanımlarımızın qürurudur. Özləri bir təhər məsələni çözürlər, amma heç vaxt kişiyə müraciət eləmirlər. Təşəkkür eləyirəm xanım zənginizə görə. Rəna xanım cavablandıracaq. Aliment hüququ var onun. Bəli. Ancaq çox vaxt bizim xanımlar onu da istəmirlər. Çox nahaq yer. Qürurlarına sığışdırmırlar. Hətta məhkəmədə yenə də dəfələrlə görmüşük. Xanım əvvəla uşağı o qanunda da var ki, uşağı orada ata ya bayaq dedim ki, ata və ana eyni hüquqlu valideynlərdir. Lakin uşağı kiməsə verməmişdən düzdür bu təcrübədə. Və konvensiyaya uyğun ki, 10 yaşınacan kiçik uşaq anada qalır. Lakin qanunda bu bir mənalıdır ki, uşağın inkişafı üçün hansı mühitdə daha onun üçün yəni orada yaşayıb böyüyüb, şərait, şəraiti varsa və yaşamaq şəraiti. Şəraiti də bəli, atadadırsa ataya, anadadırsa, yəni iki valideyndən bir daha onun üçün sərfəli şərait, yəni onun hər tərəfli inkişafı üçün bax, yəni onu nəzərə alırlar. Ancaq o xanım deyir ki, atanı məcbur etmək olmaz gəl evladını gör. Ancaq aliment hüququ var və yəni müəyyən şeylər üçün məcbur etmək olar. Qanun məcbur edir onu. Əgər sən ailə qurumusansa, qürur düzdür, insanın qüruru olmalıdır. Ancaq hardasa, yəni sən başqasını da fikirləşməlisən, ailə quran gündən bir ailəni qurursan ki, evladın olsun. Artıq sən nəinki öz tək öz qürurunla yox, sən öz həyat yəni ərinin artıq 2 nəfərə, 3 nəfərə cavab deyirsən. Ərdirsə arvadın qürur və ən çox da uşağın, evladın yəni anadan olmuş və birgə nigahdan olan evladların qürurunda, evladların da yəni belə vəziyyətini, evladların da hüquqlarını yəni bunları da qorumaq lazımdır. Bəli, qəribədir ki, Rəna xanım, bizdə ailələrdə boşanma halları baş verəndə ümumiyyətlə deyək, ata tərəf, nə ana tərəf uşaqdan ötürü bir masa arxasına gəlib bunlar heç cür söhbət edə bilmirlər. Yəni, söhbət yalnız uşaqdan geçsin, yəni uşağın gələcək taliyi həll olunsun. Bunlar ancaq öz şəxsi intriqalarını qoyurlar ortalığa və bunlar heç vaxt bir yerə gəlib söhbət edə bilmirlər ki, məsəl üçün həftənin hansı günləri sən uşağı gəzməyə aparasan, onunla maraqlanasan və yaxud bugün axşam nəsə bir tədbir varsa, bəlkə sən gəlib aparasan. Yəni, bu insanlar qətiyyən bir-birindən telefonla da danışmırlar, hətta belə deyək, telefon nömrələrini də dəyişdirirlər və beləliklə əlaqə tamamilə kəsilir. Bəli. Və ortada qalan və itirən kim olur? Əziyyət
çeken, psixikasına təsir eləyən. Ən çox uşaq. Bir də ki, bilirsiniz, mən onu demək, düzdür, qanundur, yəni biz ona hörmətlə o qanunlarımızı... Qanunla tənzimlənir, bəli. Lakin məhkəmə qərarları var, qüvvəyə minməsi var bunun. Tutaq ki, uşaqla ünsiyyət, siz dediyiniz kimi, nəyir valideynlər doğrudan da o... mədəniyyətə, bəli. O vicdana, o insafa, buradan kimsə eşidər ola bilsin, kimiz üçünsə təhqir olar. Çoxlar eşidir, Rəmi xan, deyil. Mən bunu tam məsuliyyətlə deyirəm ki, yəni o insan ki, o evladını fikirləşmir, mən dediyim o terminlər var, o vicdan. Şəxsi ambisiyalarını qoyur ortalığa. Ondan kənar insandır. Yəni o valideyn ki, əgər onda həmin o xasiyyət varsa, yəni nə xasiyyət, təkəbbür. Bəli. O artıq da oturub bir-biri ilə danışa bilər. Danışa bilməyəcək. Lakin yoxdursa bu mümkün deyil. Çətindir, bəli. Onda da müraciət edilir məhkəməyə. Məhkəmədə də ünsiyyət hüququ var. Hansı ki, birinci instansı, iki, üç instansıya keçir və qüvvəyə minməyən, yəni bu müddət aparır. Uşaq illərlə, ondan sonra qüvvəyə minəndən sonra da icraçılarla çətin olur. Uşaq illərlə digər valideyn üzünü görmür. Bu məsələ barəsində Rəna xanım hələ sizə çox söhbətlər edəcək, hörmətli tamaşaçılarımız. Siz də əgər bu problemi yaşayırsınızsə, buyurun zəng eləyin proqramımızın sonuna qədər Rəna xanım hələ bizimlədir. Və bu arada Elmi Tibb Mərkəzinin bir daha adını vurgulamaq istəyirəm, hörmətli tamaşaçılarımız. Əgər sizlərdən hər hansı birinizin səsində tez-tez problem olursa, nəfəs almanız çətinləşirsə, gecələr rahat yata bilmirsinizsə, onda müraciət eləyin Elmi Tibb Mərkəzində Lor Cərrah Natavan xanım Abdulrəhmanovaya bütün bu problemlər. Hörmətli tamaşaçılarımız, belə deyək, sağlamlığımızın və gözəlliyimizin təminatı həm də bizim saf, təmiz, ağ, gözəl, yaraşıqlı dişlərimizdir. Belə əgər dişlərə sahib olmaq istəyirsinizsə, müasir həyatda əgər müasir implantlardan da istifadə etmək istəsəz, Yer Elmət Tibb Mərkəzində fəaliyyət göstərən böyük bir şöbə var, stomatoloji şöbə, bu şöbəyə müraciət edə bilərsiniz. Yox, əgər sizin hər hansı bir cərrahi əməliyyata ehtiyacınız varsa, cərrahi əməliyyatları da qapalı laparoskopik yolla və məşhur cərrah İlman Əzimovun başçılığı altında böyük bir şöbə fəaliyyət göstərir cərrahiyyə şöbəsi. Müraciət edə bilərsiniz Elmi Tibb Mərkəzindən. Hal-hazırda ayrılırıq reklamlara. Reklamlar bitər, sonra yenə səhər çağında görüşərik. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Davam edirik, hörmətli tamaşaçılarımız. Zəng edin 510-38-06. Zəng edin görək sizin bu problemlə bağlı fikirləriniz necədir? Boşanmadan sonra uşaqlar əsasən valideynlərdən kimin yanında qalmalıdır? Bəlkə elə bu problemi hal-hazırda siz özünüz yaşayırsınız, sizin ailəniz yaşayır. Bəlkə elə valideynlərimiz var ki, onun oğlu, gəlini bu problem bu dəqiqə əhatəsindədir. Rəna xanım hal-hazırda studiyamızdadır. Zəng edib suallarınızı ünvanlaya bilərsiniz. 510-38-06. Rəna xanım, əslində bütün bu məsələlərlə bağlı nənənin, babanın, qaynananın, qaynatanın bilmirəm deyim günahı var, bilmirəm deyim onlar daha çox müdaxilə eləyirlər. Çünki əgər qız övladı ilə lap deyə hələ boşanma problemi yoxdur. Əgər küsüb evlərinə gəlibsə, ata-ananın evinə gəlibsə, uşağın yanında bu nənə-baba, o kürəkənin dalınca danışmaq deyil. Artıq bu təhqirə keçirlər, artıq söhüşə keçirlər, artıq onun nəinki özü haqqında, onun anası, atası, nəsli, bütün qohum-əqrəbası haqqında o qədər fikirlər irəli sürür ki, uşaq çaşbaş qalır ki, görürsən dünyada mənim atamdan pis adam var imiş yoxsa yox. Çox vaxt hazır. Bax, mən bunu yenə də məsuliyyətlə deyirəm ki, bu iş... İşte bu bizim işimizdir. Biz bununla daha çox rastlaşırıq vəkillər. Çox vaxt valideyn, çox vaxt, mən demirəm, yəni əksər halda valideynlərin müdaxiləsi ailənin dağıdır.
Azərbaycanda özü də. Bəli, bəli. Valideynlər ən çox da qız anaları yəqin ki, ya qızım yoxdur onda ola bilsin. Qız anaları daha çox müdaxilə edir. Hə, biraz dözümlü və evladını dözümlü, yəni o cür, yəni ona öyüd nəsihət versə, yəni təzə şəraitə öyrəşsin. Bəli, bəli. Ümumiyyətlə mənim belə bir fikrim yaranı bu həm iş təcrübəmdən. Deməli, mən bunu ancaq öz fikrim kimi bildirirəm. Əgər kişi narkoman deyilsə. İçkiyə aludə olmayıbsa, hansısa qazanc, belə deyək, 300-500 manat evə pul gətirirsə və əl qaldırmırsa, deməli, haradasa bu kişiyə dözüb yaşamaq olar. Siz ideal kişidən danışdınız, Rəna xanım. Yox, idealdır. Sadəcə olaraq, indi yox, nəyə? Yəni, əgər bu xasiyyətləri yoxdursa, haradasa yola getmək olar. Ancaq biz hətta hər şeydə yaxşı olanda, inanın, 3 ay, 2 ay, bəli, tapırıq. İndi mən demirəm bütün xanımlarımızı və əksinə olur. Və əksinə yaxşı xanımlarımız, yaxşı qızlarımız gedib bədbaxt olurlar. Yəni, pis bir Rəna xanım, bu işlərin tam, belə deyək, mərkəzində olan bir insan kimi son vaxtlar, son illər artıb çoxalıb bu hallar? Çoxalıb. Dərindən ah çəkdik, Rəna xanım. Çoxalıb, çox təəssüf. Çox təəssüf ki, bilirsiniz, yəni bir-birimizi daha az anlamağa başlamışıq. Anlaya bilmirik. Bəli. Və hörmətli tamaşaçılarımız, bu arada bizim onu qeyd edeyim ki, söhbətimiz hələ davam eləyəcək. Amma bizim bir sujetimiz var, bildiyiniz kimi. Artıq bir neçə vaxtdır ki, biz sizə səhər çağı olaraq xaricdə yaşayan, Azərbaycanın sərhədlərindən kənarda yaşayan sənətçilər haqqında çəkib göstəririk. Onların yaradıcılıq haqqında sizləri bilgiləndiririk. Qürbətdə yaşayan azərbaycanlılarımız, sənətçi azərbaycanlılarımız haqqında. Gəlin birlikdə izləyək sujetimizi. Hər vaxtınız xeyir olsun. Lider televiziyasının səhər çağı verilişinin Qürbətdən vətənə salamlar rubrikasının yeni buraxılışında xoş gördük sizləri. Bugün bu qəriblikdə bizimlə qəribliyini paylaşacaq yeni bir qonağımız var. Bu qonağımız bəstəkar və xalq mahnılarının gözəl ifaçısı Zəriyyə Aslandır. Zəriyyə xanım, xoş gəldiniz studiyamıza. Çox sağ olun. Repertuarınızda türk mahnıları, Azərbaycan bəstəkar mahnıları, xalq mahnılarına yer verirsiniz. Bunlardan hansı sizin durumunuza daha yaxındır? Tuzalə xanım. Yəni, bu belədir ki, musiqinin pisi yoxdur. Hər bir musiqi gözəldir. Hər bir musiqinin öz anlamı var. Gəlin sözü musiqiyə verək. Ayır düşdü, aylar ötü il oldu. Gönlüm sensiz bir çalayan sel oldu. Ayrı düştü, aylar ötü il oldu. Gönlüm sensiz bir çalayan sel oldu. Bahçe saldı, gömşey açtı, gül oldu. Saldım, ben şey açtı, gül oldu, gül oldu. Ne için seni ve sonu da bilmirem, ne için seni ve sonu da bilmirem, onu da bilmirem. Ne için seni ve sonu da bilmirəm, ne için seni ve sonu da bilmirəm, onu da bilmirəm, onu da bilmirəm.
ki yoktur sevgi mehabbet. Birbirine edir olan kız adet. Değirler ki yoktur sevgi mehabbet. Birbirine edir olan kız adet. Doğrudan da yoksa saf eş mehabbet, mehabbet. Doğrudan da yoksa saf eş mehabbet. Sonu da bilmirem, onu da bilmirem. Ne için seni be sonu da bilmirem. Ne için seni be sonu da bilmirem, onu da bilmirem. Ah, onu da bilmirem. Onu da bilmirem. Hörmətli tamaşaçılarımız, gəlin indi də biz sizinlə bərabər qurbətdə yaşayan digər sənətçilərimizlə də yaxından tanış olaq. Növbəti sujetimizi birlikdə izləyək. Verilişimizin sonunda yenə Nuranın, Müseybin ifasında qoy meyxana danışsın və meyxana sizinlə sağollaşsın. Salamımız var sizə qürbətindən, salamımız var sizə qürbətindən, salamımız var sizə qürbətindən. Çək yollarımdan icranı, hamının vətəndi doğma ünvanı. Görmək istəyərdim Azərbaycanı, uzaqdayam doğma məmləkətindən. Uzaqdayam doğma məmləkətindən. Salamımız var sizə qürbətindən, salamımız var sizə qürbətindən. Kamlarını yatarsın, şirin sözümü kəlamlarımı yatarsın. Deyim mənim salamlarımı yatarsın. Kim gətirib sevgi məhəbbət eldən, kim gətirib sevgi məhəbbət eldən. Salamımız var sizə qürbət eldən, salamımız var sizə qürbət eldən. Mən deyirəm meyxanan itlərindən, söyləyirəm hər sözü öz yerindən. Əsəy küləy küləylər şəhərindən, əsəy küləy küləylər şəhərindən. Xəbər gətir bizlərə cənnət eldən, xəbər gətir bizlərə cənnət eldən. Salamımız var sizə qürbət eldən, salamımız var sizə qürbət eldən. Mən
faydana. Nuran Gənzəlim mən də göy çaydana. Yaratmışıq maraqlı heyət eldən. Yaratmışıq maraqlı heyət eldən. Salamımız var sizə qürbət eldən. Salamımız var sizə qürbət eldən. Xətrimizə dəyiblər, haçan olub özlərini öyüblər. El bir olsa dağ oynadar deyiblər. Biz də vurmuşuq belə vəhdət eldən. Biz də vurmuşuq belə vəhdət eldən. Salamımız var sizə qürbət eldən. Salamımız var sizə qürbət eldən. Mənəmsə yerindən duram. Qürbətində gözəlliyi var Nuran. Mənəm, mənəm deməsə yerindən duram. Hansısa bir ayədə buyurur Quran. Olmaz əsir gəmək səxavət eldən. Olmaz əsir gəmək səxavət eldən. Salamımız var süzə qürbət eldən. Salamımız var süzə qürbət eldən. Şair gərək dürsə dəfə söz düzə. Şair gərək dürsə dəfə söz düzə. Baxanlar da bir baxıb alsın məzə. El tutmaq əldən qalıbdır bizə. Mən eşitmişəm belə hikmət eldən. Mən eşitmişəm belə hikmət eldən. Salamımız var sizə qürbət eldən. Salamımız var sizə qürbət eldən. Qəşəngə çöşinə toluşazıvın Qəşəngə çöşinə toluşazıvın Jogubızın tojaşunə toluşazıvın Ətrəş səvni bu ləzətədə Portağolə limonə toluşazıvın Qış bu da babul bol içiş bu tədə Qış bu da babul bol içiş bu tədə Əvəl mohtaçımız olun ət oluşazımın Ay toluşun, mavutan joğuşağın Səmə həmən ənə zubun ət oluşazımın Səmə həmən ənə zubun ət
tanış yazılır. Talış mahnısı oldu, evet, değil mi? Talış mahnısıydı. Ben orada bir portakal, bir limon sözünü başardım. Təqdim edeyim bizə katılmasan. Mahnının sözlerini təcrübə edəndə, inanın çox gözəl, mənalı sözlerdir. Sadəcə bir balaca dili bilmək lazımdır. Mən təşəkkür edirəm sizə və əlbəttə ki, mən bugün təqdim eləmək istəyirəm öz yaxın qardaşlarımı, əzizlərimi. Hansı ki, biz artıq 6 ildir. Bir yerdə çalışırsınız. 6 ildir, indi gələn ildə 7-ci ilə keçirik. 6 ildir bir yerdə çalışırıq. Cənub instrumental ansamblıdır və mən bir-bir təqdim eləmək istəyirəm qardaşlarımı. Sazda bizim əzizimiz Zamiq qardaşımızdır. Ondan sonra elektrodanikdə Fariz qardaşımızdır. Sintisatorda Zeynalov Elnurdur. Nağarada Peyman qardaşımdır.
klarnetdə Şövqüdür. Digər sin satırda Elçin qardaşımızdır və qarmındadakı Qədirov Elnurdur. Yəni iki Elnurumuz var. İki Elnurumuz var. Allah'ım çox gözəl. Hər birinizə təşəkkür edirəm. Çox gözəl ifa edirsiniz. De görüm talış dilində mən səni sevirəm necədir? Astını pidəmi. Pidəmi və astını və pidəmi mən səni çox-çox sevirəm. Mən səni çox-çox sevirəm. Çox gözəl hörmətli tamaşaçılarımız. Yəni əslində Azərbaycan tolerant bir ölkədir. Bizdə başqa digər etnik qrupların dilinə, dininə, mədəniyyətinə çox böyük hörmət var və onların musiqisini də eşidəndə bizim üçün çox xoş olur. Və səhər çağında da görürsünüz bu günləri çox gözəl bir talış mahnısını ifa elədi. Zaur Cənub instrumental ansamblının ifasına çox sağ olun. Təşəkkür edirəm. Birinizə. Və hörmətli xanımlarımız, bugün elə bizim bütün sözümüz, söhbətimiz belə deyək, ailənin üzərində qurulub və o xanımlar bəyənilmir ki, onların evi tozlu olur, çirkli olur, təmiz olmur və bundan birinci növbədə kim narahat olur? Kişilər narahat olurlar. Həmişə deyinirlər ki, xanımın evi çirklidir. Əziz xanımlar, evlərinizin təmiz, yaraşıqlı, ideal təmiz olmağını istəsəz, sizə nə kömək edə bilər? İndi onu Elşən müəllim gəlib deyəcək. Elşən müəllim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəldiniz, xoş gəldiniz. Yenə də gözəl bir sabahda canlı təşəkkür, efir, isti. Azərbaycan nəinki millət olaraq tolerantdır, mədəniyyətdə də, incəsənətdə də tolerantdır və bunu alqışlamaq lazımdır. Çox sağ olun. Aha, yenə deməli biz günə baxan biz... tumlarını dağıdırıq yerə. Görək indi bizim aerobot rumbalar, hörmətli xanımlarımız diqqətli olun. Görək bax bu yerə səpələnən günəbaxan tumlarını neçə müddətə, neçə dəqiqə, mənə gəlir saniyələr keçəcək ki, onu yığacaq. Qısa zamanda bu... Bir ətraflı məlumat verərdiniz Elşən müəllim. Əziz xanımlar, hörmətli xanımlar, siz çox gözəlsiniz bir Azərbaycan xanımları olaraq. Çox qabiliyyətlisiniz, gözəl ev düzənləyirsiniz, gözəl ailə sahiblərisiniz, gözəl övladlar tərbiyə edirsiniz. Və ərz edeyim xidmətinizə ki, ev təmizləmək yaxşı bir işdir, eviniz təmiz olur. Ancaq əgər... Hər gün bu evimizi təmizləməli olsaq, bu heç kəsin ürəyincə deyil. Sözsüz. Və inandıram sizi ki, yəni, hər bunu... Yəni, xanımlar özlərinə vaxt ayıra bilmirlər. Bəli, daha bəli çox bu işi görmək üçün ən azından bir 2 saat, 2 saat yarım. Baxır, elə ev var ki, bəlim, misə deyim. Bir gün axşama qədər yetişdirirsə, qutarmır. 3 mərtəbədir. Və o deyir ki, mən birində yaşayıram və o ikisi də nə bilim, hərdən bir kəftədə bir dəfə, amma bu əslində düzgün deyil. Çünki qapı pəncərə açılır, hər yerdən allergenlər, tozlar daxil olur. Və öz işini görür. Ona görə də mən sizə məsləhət görürəm ki, hər birinizə 2010-cu ildən bizim gətirdiyimiz bu robotlar çox gözəldir. Sizin hər biriniz bununla istifadə edə bilərsiniz və biraz burada çoxlu aparatlar olduğunuz üçün infrared ona mani ola bilər. Amma yəni bu ona nişan vermir. Bəli. Gözəl şəkilinizdə bunlarla siz evinizi yığışdıra bilərsiniz. Elşən müəllim, bu aparatların gərəkli özəlliklərini dəqiqləşdirək. Hündürlükdən düşür. Bu aparatlar hündürlükdən düşmür. İstəsəniz yüksək yerlərdə qoyursunuz. Mənzilinizi pilləkəndən düşmür. Bəli, yuxarı hissələrində hamısını yığışdırır. Şkafların üstünə qoymaq olar. Düşmür. Bir mənzilinizdə quraşdırırsınız bir otaqda, bir digər otaqlara keçir. Çox asanlıqla bütün otaqdakı optik cihazlar vasitəsilə görür və hamısını yığışdırır. Elşən müəllim, künclərə gedə bilir. Künçləri, yan fırçası vasitəsilə künçləri atır qarşısına, şarpayın hamısını topluyur, çarpayın altına girir, divanın altına girir, toplayır, otaqdan otağa keçir, mətbəx, koridor, hamısını bitirdi, qayıdır, gəlir, özünü taxır bazaya və onu da nəzərinizə çatdırım ki, bunlar işıq işlətmir. İşıq sərfiyyatı yoxdur. Mobil telefon kimi sadəcə enerji doldurur və onunla işləyir. Buna görə də bu çox sərfəlidir. Bəs əgər biz evdə yoxuqsa, biz bir həftəlik istirahətə getmişik. Bizim evimizi təmizləyə bilərmi? Heç problem yoxdur. Əgər siz evdə yoxsunuzsa, bunu komandaları qoyursunuz, evinizdə yoxsunuz, siz evdə, yəni sizə uyğun saatlarda təmizləyəcək robot, özü. Bəli, özü təmizləyəcək, yenə də gedib gələcək. Çox gözəl. Sizə onu yalnız konteyneri boşaltmaq qalacaq. Çox gözəl. Bəs əgər biz döşəməni süpürdükdən sonra, biz deyəndə ki, aerobotlar döşəməni süpürdü və sonra bizim xanımlar əgər döşəməni silmək istəsələr. Delikat yığışdırmaq üçün aerobotun bir digər bir robotu da var ki, yəni həm Scuba var, Scuba indi nümayiş etdirmirik burada, ondan başqa həm də Brava var. Brava. Bəli, ondan sonra biz aerobot Bravanı quraşdırırıq. O da başlayır özü. Bəli, aerobot Bravanın da qarşısında paneli vardır. Bəli. Həmin
paneldə su tutarı var. Bəli. Həmin su tutarına biz su və eyni zamanda mikrobları məhv eləyən mayələr doldururuq. Artıq və biz və mikrofibr yapışdırırıq. Çox asanlıqla yapışır ona. Mikrobları öldürür. Və bu cihazı kənarda bir kənarda quraşdırırıq və bu cihaz həmin robotu Bravanı idarə edir və bütün nöqtələri nöqtələrdən keçir. Deməli heç bir yer buraxmadan otağın bütün künclərini, bütün mərkəzini bu təmizləyir. Bəli, çox gözəl. Bəli, çox gözəl təmizləyir. Həm də sakit işləyir. Siz kravatın üzərində, yəni sarpayın üzərində rahat-rahat mışıl-mışıl yatırsınız. O isə öz işindədir. Bəzən elə gəlir ki, o yoxdur, ancaq divanın kravatının altında sonra gəlir. Eşə məlum, bax, bu çox maraqlıdır. Bunu da mən istəyirəm ki, bilən xanımlarımız bilirlər, amma bilməyən xanımlarımız bizim üçün. Emerson Evolution-dır. Grinder deyirlər buna, bu mini dərmandır. Bu mətbəxtdə qabiyanın su kranının altında quraşdırılır və bunun kənarında knopkası da var. Aha. Və bütün qida tullantılarını siz atırsınız ora, düyməni basırsınız. Üyüdəcək. Dəyirman kimi. Bəli, dəyirman kimi üyüdəcək və yeraltı dünyaya göndərəcək və bununla da yenə biz ekologiyamızı təmiz saxlayacaq və özümüz də zibil daşımaqdan azad olacaq. Və hörmətli tamaşaçılarımız, Eşən müəllim hal-hazırda bizə məlumat verəcək bizim möcüzəli robotumuz haqqında. Bəli, bu cihaz da robotdur. Bu robot öz işində çox prinsipialdır. Universal bir cihazdır bu da. Bu sizin həm pəncərələrinizi siz yuyacaq. Bəli, bəzi evlər var ki, birinci mərtəbədə açıb çox onları rahat-rahat silə bilərsiniz. Bəzi iş yerləri var vitrindir, yəni onlarda da bir problem var. Və hündür mərtəbədə bunu düyməsini bir basırsınız, siz pəncərəyə yaxınlaşdırıb. Buradadır. Basın onu, basın, basın. Bastığınız zaman o işə düşür və yapışır pəncərəyə. Bunun kablosu da var, 6 metr. Yəni, bir dəfə 30 kvadrat metri də silə bilər. Eyni zamanda nəinki bununla pəncərə şüşələrini və eyni zamanda hamamda kafeli, güzgüləri və hamısını silmək olar. Bax, bu, deyək ki, nasatka deyək de. Bax, bunları əvvəl quru oluruq, sonra edirik, sonra qurudan sonra 6-7 dənə var bunlardan, sonra camsil vururuq. Təşəkkür. O da şüşələrimizi pırıl-pırıl parıldadır. Mən minnətdarlığımı bildirirəm və belə deyək, tez-tez gəlin ki, bizim xanımlara ətraflı məlumatlar verəsiniz. Minnətdarlığımı bildirirəm. Hörmətli tamaşaçılarımız, proqramımız davam edir. Hal-hazırda bizim video çarxlarımız var. Gəlin sizinlə bərabər video çarxlarımızı izləyək. Sağlamlığınızı Elmed Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Rumba evinizi hər gün süpürür. Hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı garantiya altına alır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçalar vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə eləcə də World Kartla toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002. Əzizlərim, ən gözəl xanımın, ən gözəl ev xanımının gərək həmişə evi səliqəli olsun, təmiz olsun və onun mətbəxindən çox ətirli, ləzzətli, dadlı qoxular gəlsin. Əgər siz nahara qədər bir şey hazırlamamışsınızsa, hələ düşünürsünüz ki, nə hazırlayaq, bu barədə sizə yaxından kömək eləyəcək bizim Səidə xanım. Nahardan əvvəlin studiyasına ayrılaq, görək studiyada nələr baş verir. Səidə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun Nuraniyə xanım. Yeni iş həftəsində, yeni iş günündə sizin
için hər birinizi salamlayıram. Təbii ki, tamaşaçılarımızı. Biz də sizi salamlayırıq. Həftənin, belə deyək də, gərgin iş rejimində hər birimizə uğurlar arzulayıram, Nuraynə. Xüsusilə də sənə, çünki sən efir saatın 2 saatdır, ona görə də mütləq enerjili olmaq lazımdır. Və bir daha təbii ki, sənin gələn qonaqlarını salamlayıram və hər birinə gözəl gün arzulayıram. Bugün həmən xanımlara kömək eləməyəcəm. Bugün adəti üzrə yenə də Arzu xanım xanımlara kömək olacaq. Çox gözəl təamlar hazırlayacaq bugün bizim üçün, tamaşaçılarımız üçün. Biz də tamaşaçılarla bərabər öyrənirik, təbii ki, hər zaman olduğu kimi Nahardan əvvəlin studiyasında. Və istəyirəm ki, bu arada sənə maraqlı bir sual verim, Nuranə. Səncə, mətbəx qadınların dostudur ya düşməni? Mənə elə gəlir, yaxşı öz işinin qeydinə qalan xanım, öz həyat yoldaşını sevən xanım, öz övladlarının sağlamlığını düşünən xanım üçün mətbəx hər zaman xanımın dostudur. Baxmayaraq ki, o xanım belə deyək, lap belə ali kürsülərdə, belə ali vəzifələrdə işləsin. Əgər evinə gəldisə, qapını açıb içəri girdisə, o evdə anadır, xanımdır, həyat yoldaşıdır, mətbəxtə isə ən yaxşı yeməkləri pişirəndir, aşbazdır. Məncə elə ali kürsüdə də siz, ali kürsülərin ən belə deyək, ucası elə mətbəxtdir. Niyə? Əgər bir qadın özünü mətbəxtə təsdiq edə bilmirsə, kimliyindən asılı olmayaraq üzü qara çıxacaq istənilən qonağın qarşısına. Amma çox şükür ki, bizim qadınlarımız hər şeyi bəyənirlər, belə deyək, hər şey də əllərindən gəlir. Və elə bu sualı əbəs yerə sənə ünvanladım. Bu sualı mən tamaşaçılarımıza da ünvanlayacağam. Odur ki, səhər çağı bitən kimi dərhal nahar əvvəli mütləq izləyin, çox maraqlı veriliş olacaq. Uğurlar sizə. Biz də sizə uğurlar diləyirik və hörmətli tamaşaçılarımız nahardan əvvələ zəng edərsiniz. 510-38-06 doğrudan da maraqlı sualdır. İnanıram ki, proqram da maraqlı olacaq. Və proqramımızın sonuna artıq yaxınlaşırıq, Rəna xanım. Amma mən çox istəyərdim ki, siz bu sualı da cavablandırasınız. Ümumiyyətlə, bu məsələlərlə bağlı ki, biz sizinlə söhbət elədik, boşanma hallarında uşaq kimin yanında qalmalıdır, hansı valideynlə qalmalıdır? İcra hakimiyyətlərində bir qəyyumluq komissiyası var. Bu komissiyanın nə dərəcədə köməyi olur? Komissiya rəy verir. Rəy verir. Ki, kimin himayəsində qalsın. Amma bu indiki zaman, artıq zaman yetişib. Və bu çox azdır. Çünki bayaq dediyim kimi, o məhkəmə hansısa qərar verincən və o qüvvəsinə minənədək, o uşaqlar, yəni valideyn hansısa, hansı valideyn qalıbsa, bəli. Və elə bir, yəni bunu ilə sırf məşğul olmaq lazımdır. Bunu ilə Milli Məclis də artıq zaman çatıb ki, hansısa bir qanun, normativ akt verilməlidir ki, o uşaqlar görsün, hər iki valideynin ünsiyyətdə olsun. Yəni qərar qüvvəyə minincən, məhkəmə qərarını çıxardıncən, uşaqlar hər iki valideynlə görüşsün. Hər iki valideynlə görüşsün. Əlbəttə, əgər olur, hallar olur ki, valideyn özü istəmir görüşməyə. Yəni, biz bilirik ki, həyatda atalar var ki, illərlə evladlarını özünü görmürlər. Yəni, əgər ata istəyirsə və yaxud ana evladını görmək istəyirsə və məhkəmə qərarını gözləyirsə, məhkəmə qərarı qüvvəyə minməyini gözləyirsə, icraçının işini gözləyirsə, bu təşkilatlar artıq, yəni komissiya məşğul olmalıdır, ştatları çoxalmalıdır. Yəni, sırf ki, rəy verməklə məşğul olmamalıdır. Və bunun artıq bir yenə deyirəm, bu artıq fəryad edirik ki, kömək eləyin. O uşaq, o bizim gələcək nəslimizdir. Bəli, bəli, kömək eləyin. O uşaqlar məhrum olmasın ata, ana qayğısından. Təşəkkür edirəm, Rəna xanım. Siz bir vəkil kimi bu qədər ürək yanğısı ilə, can yanğısı ilə bu barədə danışırsınız. Təşəkkürümü bildirirəm. Minnətdaram sizə. İnşallah sizin yanınıza bu məsələ ilə gələn bütün ailələrin bu ailə daxili problemləri müsbət sonluqla yekunlaşsın. Minnətdarlığımı bildirirəm. Var böyük xanım. Çox sağ olun. Allah ona da kömək olsun. Olsun. Allah bütün nənələrə, babalara kömək olsun. Mən ona salam göndərirəm. O nə çəkir o nəvəsi üçün. Sizə təşəkkürümü bildirirəm. Sizə Cənubun İnstrumental Ansamblında sonda sizdən bir mahnı istəyəcək. Buyurun, zəhmət olmasa. Hörmətli tamaşaçılarımız, son olaraq mən geyim üçün təşəkkür etmək istəyirəm. Las Vegas mağazasına gözəl dəbli görünmək istəsəz xanımlarımız buyura bilərlər. Bugünkü saç düzümümə görə Aytaç xanıma, makiyajı isə vizajist Nurlana xanıma təşəkkürümü bildirmək istəyirəm. Stella Studio. Özünüzdə müğayət olun sabaha qədər. Buyurun. Dedim ona ne
senedir dedi lale yalanı. Dedim gön senedir dedi gön sen odalı. Dedim lale nedir dedi lale yalanı. Dedim gön senedir dedi gön sen odalı. Dedim şiir dedi gülüm dedi şirin sözleri. Dedim güzel dedi gülüm dedi güzel gözleri. Dedim şiir dedi gülüm dedi şirin sözleri. Dedim güzel dedi gülüm dedi güzel gözleri. Sual etme sok beni gel derdimin merhemi. Sual etme sok beni gel derdimin merhemi. Yollar ola ki serem, yerler kimi eserem. Keseler yarın gelir, özüm kurban keserem. Yollar ola ki serem, yerler kimi eserem. Keseler yarın gelir, özüm kurban keserem. Sual etme sok beni, gel derdimin melhemi. Sual etme sok beni, gel derdimin melhemi. Gözlerini süzme gülüm, yüreğimi yüzme gülüm, benden ayrı gezme gülüm, gel, bana sevgilim.